Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov İordaniya Haşimilər Krallığına rəsmi səfərə gedib. RTV xəbər verir ki, səfər çərçivəsində General Polkovnik Zakir Həsənov İordaniya Silahlı Qüvvələrinin Birləşmiş Qərargah Rəisləri Komitəsinin sədri General Mayor Yusif Əhməd ilə görüşüb. Əvvəlcə rəsmi qarşılanma mərasimi keçirilib. Fəxri Qaravulun önündən keçdikdən sonra protokola uyğun olaraq General Polkovnik Zakir Həsənov ziyarətçilər kitabını imzalayıb. Geniş tərkibdə keçirilən görüşdə hərbi texnika sahədə əməkdaşlıq, eləcə də qarşılıqlı maraq doğuran digər məsələlər müzakirə edilib. Görüşün sonunda müdafiə sahəsində əməkdaşlığa dair saziş imzalanıb.